Sabah 9-cu Azərbaycan Beynəlxalq Təhsil və 9-cu Kariyera sərgiləri öz işinə başlayacaq. Hər il 10 mindən çox ziyarətçi bu sərgi sayəsində yerli və xarici təhsil müəssisələri, təqaüdlər, tələbə vizalarının verilməsi qaydaları və digər mühüm məsələlər barədə ətraflı məlumata sahib olur. Bu ildə sərgidə dünyanın 16 ölkəsindən 124 müəssisə iştirak edəcək. Sərgi ənənəvi olaraq Bakı Expo mərkəzində keçiriləcək. Ölkələr sırasında Azərbaycan, Amerika Birləşmiş Ştatları, Türkiyə, Rusiya Federasiyası, Polşa, Latviya, Litva, Macaristan, Niderland Krallığı və digər ölkələrin ali məktəbləri təqdim olunacaq. Təhsil sərgisində ənənəvi olaraq milli qruplar da iştirak edir və Türkiyə, Amerika Birləşmiş Ştatları, Latviya, Litva və Polşa kimi ölkələr öz milli stendləri ilə çıxış edəcəklər. Sərgidə həmçinin Rusiyanın bir çox aparıcı universitetləri iştirak edəcək.